Salih Rüstəmovla bağlı belə də işgəncələrlə ölüm xəbəri yayıldı Bandatel'də. Bu haqda nə deyə bilərsiniz? Hal-hazırda Bandatel'in qarşısındayım. Deməli, sizin də qeyd etdiyiniz kimi dünənləri Salih Rüstəmovla bağlı ölüm və işgəncə xəbəri yayıldı. Bilirsiniz ki, Salih Rüstəmov Rusiya vətəndaşıdır. Əbülfəz Elçi bəyin dövründə Gədəbəy rayon üzrə hakimiyyətin başçısı işləyib. Və 18 gündür ki, Bandatel'də saxlanılır, yəni bizim arxamızda olan bu idarədə saxlanılır. Ona işgəncə verilməsi faktı bu faktdır, yəni bu, biz bunu tam bilirik, baxmayaraq ki, başqa təqsir edici xəbərlər yayılır. Və dünənlərdə bilirsiniz ki, həmin xəbər yayılmışdı. Bu günləri səhər saatlarında deməli, bizim Siyasi Məhdudları Müdafiə Komitəsinin üzvü Ziyalılar Birliyinin sədri Dəniz Bəyəcəyən yolunub, eyni zamanda qardaşına dəvət olunub ki, ictimaiyyətdə belə məlumatlar var, görüş fikrinə dəvət olunub. Amma təəssüflər olsun ki, bu günləri həmin görüş çağırılsa da nə İldəniz görüşə buraxılıb, nə də ki, deməli, vəkili Bəhruz Bayramov yəni buraxılmadı. Və belə deyək ki, qardaşı görüşdü. Qardaşı məlumat verdi ki, deməli, Salih Rüstəmov sağdır, hər şey qaydasındadır. Bu qardaşının məlumatıdır və eyni zamanda mən bildirim ki, onun qardaşının da oğlu burada həbsdədir, Vidadi Rüstəmov. Və belə deyək ki, bu xəbər bizi müəyyən qədər rahatladı. O məndə rahatladı ki, dünəndən bağlı yayılan məlumatlar var ki, Salih Rüstəmovla bağlı onun ölüm xəbəri yayılıb. Amma bu məlumatın olması, belə deyək ki, biraz bizi rahatladı ki, yəni belə bir şey, deməli, qardaşı gedib görüşüb və Salih sağdır. Amma eyni zamanda biz hesab edirik ki, Salih Rüstəmovla bağlı bizi narahatlayan iki məqam var. Onun biri bundan ibarətdir ki, Salihin vəkili ilə görüşə imkan verilməyib və bugün də görüşə bilmədi və həm də deməli, o istintaq təşkilatı köçürülməlidir. Yəni, biz çox istəyirik ki, köçürsün istintaq təşkilatına, onun hüquqları bərpa olunsun və həm də deməli, qohumları ilə, ailə üzvlərindən münasibət saxlamağa, əlaqə qurmağa şərait yaradılsın. Hal-hazırda deməli, görürsünüz ki, bizim bu canlı yayınla bağlı müəyyən narahatlıqlar ətrafda və bizə bu yayını dayandırmağı təklif edirlər və buradan uzaqlaşmağımızı istəyirlər. Əsas odur ki, biz Salih Rüstəmovun hüquqların müdafiəsi istiqamətində işlərimizi davam etdirəcəyik. Qanun çərçivəsində biz qanundan kənar heç bir iş görmürük. İstəyirik ki, onun hüquqları müdafiə olunsun, bərpa olunsun. O, qanunverici uyğun şəkildə Bandatel deyilən yerdə yox, istintaq təşkilatına köçürülsün və belə deyək ki, orada onun işi davam etsin. Amma bütün səhvələrdə biz hesab edirik ki, Salih Rüstəmov günahsızdır. O və bütün siyasi məhdudlar azad olunmalıdır. Mənim fikrim bu qədər.